Azərbaycanda narkotik istifadəçiləri çoxalıb. Bunun başlıca səbəbi nədir və kimlərdir? Azərbaycana narkotik gətirənlər, Azərbaycanda gənc insanlarımızın narkotikdən zəhərlənməsini istəyənlər kimlərdir? Yenə də deyəcəksiniz ki, Orxan Ağayev yapışdı yenə də hakimiyyətdən. Xeyr. Amma onu bilin ki, Azərbaycanda büyünləri, Azərbaycan balalarımızı, istər kişili, istər qadınlı, bunları məhvə aparan YAP rejimidir. Və Daxili İşlər Naziri Vilayət Eyvazov, İlham Əliyevin killeri və DTX rəisi, deməli, neydi onun adı, yadımdan da çıxdı adı? Şərəfsiz Əli Nağıyev. Bəli. Nəyə görə bunu deyirəm? Dostlar, bunu bilin ki, büyünləri Azərbaycanın kökünü kəsirlər. Baxın, ağıl var, məntiq var. İnsanlar uşaq pulu vermirlər. Nəyə görə vermirlər? Ki, Azərbaycanlılar artmasın. Amma İrandan, Əfqanistandan narkotikləri gətirib içərisinə kimyavi qatqı qataraq narkotikləri zəhərləyirlər və insanları məhvə aparırlar. Şüşədi, müşədi, gic-gic şeylər var, mən də adlarını bilmirəm. Amma onu bilin ki, 80-ci ildə narkotik, yəni gerayin vuranlar, o vaxtın adamları, yəni əgər bu videonu izləyirsə, biləcək mən nə deyirəm. O vaxt gerayin istifadəçiləri onu hər adamda vura bilmirdi. Məsələn, o mal deyirlər də, malı. Niyə? Çünki o vaxt az idi və o prestij sayılırdı. Amma büyürləri hər yerindən duran narkotik istifadəçisidir. Nə bilim, gedir anasının qızıllarını oğrayır, bacısının qızıllarını oğrayır, nə bilim, kürəkənin cibinə girir. Bilirsiniz nə qədər SMS-lər gəlir bu haqda mənə? Allaha and olsun, başım partlayır. Niyə? Çünki o analar, onlar artıq öz evladlarının hansı güzaranda olduqlarını bilirlər. Anasının sumkasına girən kim, nənəsinin pensiyasına uğrayan kim. O narkotik istifadəçilərinə səslənirəm. Ay kişi oğlum, ay kişi, belə işlərinə qabağa getmək olmaz. Ananıza, bacınıza, əgər həyat yoldaşınız varsa, həyat yoldaşınıza, balalarınıza yazığınız gəlsin. Olmaz belə, belə yaşayılış olmur. Bir dənə narkotika görəsən, hər şeyi bir qurban verməyə hazırsan. O bir saatlik kayfa görə. Axı, belə olmaz. Axı, səni zülümlə böyüdən ana, ata, o beləcəsinə arzu etməmişdi ki, sən böyüyüb narkoman olasan. O varlının balalarını haradasa qismən də olsa başa düşürəm, çünki onların pul başlarını alıb. Çünki onlar o qədər pul görüblər, onların pul başını alıb. Yəni, pul çaşdırıb bu insanları. Amma sən ara çaşırsan. Ay kasıb balası. Ay kasıb qadını. Sən ara çaşırsan. Büyünləri qadınlarımız var ki, narkotik istifadə eləyirlər. Bu, onların içərisində ana da var. Yəni, evladı var o qızın, o gəncin. Eləncinəsi var ki, evladı yoxdur. Sən düşünmürsən mi ki, sən sabah dünyaya uşaq gətirəcəksən və o uşaq necə dünyaya gələcək? Bilmirsənsə, mən sənə deyim. Xəstə dünyaya gələcək. Əlil dünyaya gələcək. Bunu heç kimi arzulamıram. Amma bu bir reallıqdır. Bu bir reallıqdır, bunu qəbul eləmək lazımdır. Məgər sən istəyərim sən ki, sənin evladın əlil dünyaya gəlsin. Sən istəyərim sən ki, hansısa qüsurlu problemləri olsun. Xeyr istəməzsən. Bəs niyə istifadə edirsiniz? Niyə istifadə edirsiniz? Ay mənim,
belə deyim də vətəndaşlarım, ay Azərbaycanlılar, bu narkotik elə bir şeydir ki, bunu sən ata bilərsən. Necə? Çox basit. Get naruçnik, at bağlı özünü padvala, vur əlvə qandalı, yemə, içmə, çıx lomkada. Niyə eləmirsiniz? Niyə özünüzü məhv edirsiniz? Yazıq deyil misiniz? Günah deyilmi? Allah sizə ömür verib, yaşayın da bu ömrü. Yaşayın. Bu nədə axı narkotik? Sizdən xahiş edirəm. Özünüzü bağlayın naruçniklə, padvala, nə iləsə. Qutarın bu zülümdən, qutarın bu əzabdan. Kimisi gelir, oğurluq eləyir. Kimisə sumkasına girir. Hansa kasıbın sumkasına, hansa qadının qulağından sırqanı çıxardırlar. Hansa qadına bıçaq çəkirlər, taksi şoförünə bıçaq çəkirlər. Nəyə görə? Hansı bu narkotika görə? Narkotik insan ömründə dəyərlidirmi? Belə olmaz, gənclər. Belə olmaz. Bizə sağlam gənclər lazımdır. Bizi onsuz da məhv edib bu rejim. Vilayət Eyvazı, Əli Nağıyı, siz oğrəş yığınları bilə-bilə bu xalqı məhv edirsiniz. Kimisi deyə bilmir, kimisi qorxur. Amma mən qorxmuram. Siz niyə görə sərhədlərdə, gömrüydə, buna görə, narkotika görə fəaliyyətinizi gücləndirmirsiniz? Çünki bu sizin biznesinizdir. Siz burdan pul qazanırsınız. Vilayət Eyvazı, nakiş köpəy oğlu. Utanmırsınız siz. Sizdə utanmaq yoxdur. Siz bir qeyrətliyi almışsınız boynunuza. Siz şərəfsizliyi almışsınız boynunuza. Sizin məqsədiniz var. Azərbaycan xalqı məhv olunmalıdır. Yerində böyük Ermənistan mı? Kürdistan mı? Nə mı? Nə mı? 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 Yaranmalıdır. Amma təmiz Azərbaycan türkləri məhv olmalıdır. Əziz gənclər, sizdən çox xahiş edirəm. Qutarın. Bu narkotik istifadəçiləri bəsdirin. Bu narkotik sizi uçuruma aparır. Eləməyin. Ananıza, atanıza yazığınız gəlsin. Evladınız varsa evladınıza yazığınız gəlsin. Sizdən rica edirəm. O narkotika verdiyiniz pulu öz ailənizə, ananıza xərcləyin. Qutarın bu bəladan. Ananızı, atanızı, ailənizi sevindirin. Çox xahiş edirəm. Narkotikdən uzaq olun. Uzaq olun ki, həqiqətən də Azərbaycan xalqına biz sözümüzü çatdıraq. Uzaq olun. Bu videonu bəyənin və paylaşın ki, həqiqətən də narkotik istifadəçilərinə gedib çatsın. Təşəkkürlər.